Dayıq. Ona görə də istəyirəm ki, bəstəkar dəvət edim. Bu yaxınlarda biz onunla görüşdük. Film çəkilişində o həmin o filmin mahnılarını bəstələmişdi. Tural Bakuvidən gedir söhbət. Alqışlarınızla Turalı dəvət edirəm bura. Tamaşaçıları. Salamlayıram tamaşaçıları, zalda eləşənləri, musiqiçiləri, mənim sizi. Çox təşəkkür edirəm dəvətiniz üçün. Gülləriniz çox qəşəngli özünüz kimi. Təşəkkür edirəm. Romantik bir abava yaradırsınız. Bəli, bəli. Yaradıcı insanlar çox üçün. Çox sağ olun. Siz bilirəm ki, çox yaradıcısınız. Və bilmirəm, mən sizi film çəkilişində olan o soundtrack-la bağlı bir sizi dəvət edirəm. O zaman tanış oldum. Amma məhz filmin haqqını çox danışıldı. Canavar qoxusu, elə idi mi filmin adı? Canavar qoxusu. Bəli, Canavar qoxusu. Canavar qoxusu filmin Samir Bəyin çəkdiyi film idi. Və musiqisi Adnan artıq çox danışıldı. Yəni bir bəstəkar olaraq sinəməniz çox böyükdür və bugün də sizinlə bərabər bir gənc müğənni gəlib, hansı ki eşidəcəksiniz və gözəl musiqi deməyəcək bugün. Bax, ona zəmanət verir. Çox sağ olun. Yəni, bəyənilsə musiqilər, bəyənilirsə musiqilərin bu mənim üçün, yəni bundan böyük nə xoşbəxt fikri olsun ki. Tural, belə deyək də, indi bugün gənc müğənni ilə siz gəlib, bugün səhnədə nə çatışmır gənclərdə? Müğənnilərdən gedir təbii ki söhbət. Bilirsiniz necədir? Əslində bugün analiz eləyəndə səhnədəki gənc müğənniləri hamısına aid deyil, amma böyük əksəriyyətində görsənir ki, sanki bir-birini yamsılama var. Həm istər mahnılar baxımından, bilirsiniz necə, biri baxır, deyir ki, bu mahnı sevildi, gəl mən bəstəkarlara deyim ki, mənə bu cür mahnılar yazsın. Bu yanlış yanaşmadır. O mahnı sevildisə, fərqli bir mahnı da sevilməlidir, yəni sevilə bilər. Bir mahnıları yamsılama, bir də ki, sanki ifa təzləri də yamsılırlar bir-birini. Özləri olmaqdan çəkinirlər, risk eləməkdən qorxurlar və fərqli janrlara müraciət eləməyə biraz ehtiyat edirlər. Məsələn, qonşu xalqlar, qonşu dövlətlər istifadə eləyəndə, məsəl üçün, rock motivli musiqilər alınsa bugün sizə belə bir mahnı təqdim edəcək. Bizimkilər sevir, dinləyir. Amma deyəndə ki, sən özün belə bir şey yoxu, sanki ehtiyatla yanaşır, birdən tutmaz. Niyə tutmasın? Axı, sən onu yamsılamasan kimisə, yaratsan. Yəni, yamsılayan müğənni olmasan, yaradıcı müğənni olsan və bunu çatdıra bilsən necəsə dinləyicilərə, mütləq fərqli şəkildə sevinməlisən. Başqa yolu yox. Mən düşünürəm ki, məsələn, Dəyirman qrupu vardı, hansı ki solistləri ayrıldı, ayrı-ayrıqda fəaliyyət göstərirlər. Mir Yusif, bəkəm ona görə bu qədər tələbat oldu birdən-birə, çünki bir qeyri-adi, nəsə bir tərz gözlürdü tamaşaçılar. Bəlkə də Mir Yusifin ortaya çıxartdığı o yeni tərzi digər müğənnilər də sevərək dinləyirdilər. Amma o risk eləmək lazım idi. O risk eləmək lazım idi. O da Mir Yusif elədi və aydın məsələ ki, sevildi və populyarlaşdı. Buna nümunə götürərək mən üzümü tutan müğənnilərə, yəni çəkinməsinlər fərqli janrlara, fərqli tərzlərə müraciət eləməyə. Azərbaycanda müxtəlif janr qıtlığı hiss olunur sanki. Mən ümid edirəm ki, zaman keçdikcə bunlar hamısı öz yerinə oturuşacaq hamısı. Tural Bakuvi, yəni siz bu soy isminizi bu öz soy isminizdir yoxsa ki? Xeyr, Bakuvi ləqəbdir. Bakuvi orta əsrlər, yəni mən tarix elmini biraz çox sevirəm, yəni hobbi olaraq. Orta əsrlər Azərbaycan tarixini bilənlər bilir ki, yəni məlumat olanlar bilir ki, orta əsrlərdə, məsəl üçün necə deyək, Naxçıvani, Marağayı, Gəncəvi kimi, yəni yer adları ilə götürdülər və Bakıya aid olan, yəni əslə Bakıya aid olan xadimlər də Bakuvi ləqəbinə müraciət edirdilər. Mən də biraz bunu ekzotikliyi, ekstravagantlığı saxlamaq şərti ilə Bakuvi ləqəbini götürdüm. Bununla həm doğma şəhərə olan sevgimi göstərmişəm, həm də ki, nisbətən klassik formada göstərməyə çalışmışam. Deyirlər ki, yadda qalan ləqəbdir. Yadda qalandır. Siz neçə ilə fəaliyyət göstərirsiniz? Düzü, mən çoxdan fəaliyyət göstərirəm. 10 ilə yaxındır. Maşallah. Məsələn, indi çağıracağımız qonaq Ramal Rəsul, gənc ifaçı. İlk dəfə görürəm, amma ifasını dinlədim YouTube-dan, çox bəyəndik. Yeri gəlmişdən Canavar qoxusunda son titrlarda gedən mahnını Ramalın ifasında səslənirdi. Onunla bizim düz 8 il əvvəl yazılmış bir mahnımız var. İndi bilmirəm, bugün təqdim olunacaq, yoxsa olunmayacaq. Olacaq. Qonağımızı dəvət edirik. Qonağımız isə Ramaldır. Ramal Rəsul. Alqışlayırıq və taksim anısını oxuyacaq bizə. Xoş gəldiniz, Ramal. Müzik
gedəndə mən sənin arxanca sayıb addımlar qaldım baxa baxa oturub bir taksiyə getdim uzaqlara sattım kəlməsi dilimdən çıxanda oturub bir taksiyə getdim uzaqlara sattım kəlməsi dilimdən çıxanda sən getdin ciddi ciddi biraz dayandım sandım gələcəksən əvvəl inanmadım taksilərə yazıq yazıq necə boylandım 40 dəqiqə yolladım arxanca qayıtmadım 40 attım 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 sən məni attın ay taksi zalım taksi onu hara apardın məndən betər etibarsız olduğunu başla bilsəydim yarattım attım özüm səni atardım Çıxıb getdin, izin tozun qalmadı Sən ki çox sevirdin, bu axı olmadı Səndən bu şəhərdə az mı qalıb indi İncə bilin, şirin dilin, deyək kim indi Səndən bu şəhərdə az mı qalıb indi İncə bilin, şirin dilin, deyək kim indi Sən getdin, ciddi ciddi, biraz dayandım Sandım gələcəksən, əvvəl inanmadım Taksilərə yazıq yazıq, necə boylandım 40 dəqiqə yolladım, arxanca qayıtmadım 40 attım, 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 sən məni attın Ay taksi, zalım taksi, onu hara apardın Məndən betər, etibarsız olduğunu başdan Bilsəydim, yarattım, attım, özüm səni atardım attım sen beni attın ay taksi zalim taksi onu hara apardın benden beter etibarsız olduğunu başla bilseydim yarattım attım özüm seni atardım kırk attım attım sen beni attın ay taksi zalim taksi onu hara apardın benden beter Etibarsız olduğunu başla Bilseydim yarattım attım özüm seni yakardım Kırk attım Çok sağ olun Çox sağ olun, salamlayıram bütün efir tamaşaçılarını, musiqiçilərimizin arxamda, vətəniniz üçün minnətdaram. Çox sağ olun. Tamam, sizin YouTube'da bir ifanızı dinlədim. Bir həzin bir musiqiydi. İnşallah bugün onu ifa edərsiniz yəqin ki. İnşallah. Məmnuniyyətlə. Götürdüm. Mikrofon götürən kimi oxumaq istəyirəm. Ramal, həzin musiqini necə oradan ifa edəcəksiniz, yoxsa belə canlı ifa olacaq, yoxsa oradan olacaq? Hə, Tural? Yəqin ki, ikinci mahnı gələr. Çox gözəl. Amma ki, mahnımıza reklama 2 dəqiqə var, reklama 2 dəqiqə var. Çox xahiş edirəm, o mikrofonu götürün, zəhmət olmasa. Biz bugün anons edəndə, demişik, gənc istedad. Xahiş edirəm, bizə bir canlı nəsə ifa edin. Oradan elə. Hə, eləşin. 2 dəqiqə. Nə bayatı şirəs? Yenə payız gəldi Qonaqlar kimi Soldu məhəbətim Yarı fanlar kimi Ah, yenə payız gəldi Qonaqlar kimi Soldu məhəbətim Yarı fanlar kimi Ürək fıçında Bacarmadığı bir şey göstər bizə.
hamının bacarmadığı bir şey göstereyim. Ben de okuyabilirim. Küley niye böyle esirsen hamının bacarmadığı bir şey. Ya ben zarafat edeyim. İmez sizi izlemiş hemen YouTube'dan. İnanılmaz derecede farklı bir terziniz var. Sizin o terzinizi bize indirin. Tural bilir mi ne istiyorsunuz? Sizden savaşıram ben Tural. Siz bir kömeydin ama alsın bana olsun. Gitarası gelmişsiniz bugün. Aslında gitarayla gelmişim. Sadece olarak şerait biraz olmadı diye ona göre. Aha, böyle elektro gitaradı. Yok, klasik gitaradı. Gitaramızı verin, hayiş edirik. Haradadır, uzaqdadır. Onda reklam fasiləsindən sonra gitaradan dəvət edirik. Qısa reklam fasiləsindən ayrılırıq. Şərq Ulduzları yarışmasının qalibi hazırda qonağımızdır. Bilirsiniz ki, uzun zaman ATV telekanalında Şərq Ulduzu yarışması getdi. Ayla gəlir, Ayla Şiriyeva. Alqışlayırıq. Xoş gəldiniz. Xoş gəldiniz Ayla. Mən təşəkkür edirəm sizə. Sizi təbrik edirik. Çox sağ olun. Salamlayan tamaşaçıları bu nədir? Bütün televizyon tamaşaçılarını salamlayıram. Aha. Buradakı musiqiçilərimizi, burada əyləşən tamaşaçıları salamlayıram. Aha, Ayla mahnısı gəlsin. Eşidək Aylanın ifasını. Mas o amor sabe o segredo. O medo pode matar o seu coração. Água te bebe, camarada. Água te bebe, camarada. Tamaşaçılar bir daha. Bütün televizyon tamaşaçılarını, burada əyləşən tamaşaçılar və musiqiçilərimizi salamlayıram. İlk öncə ATV televiziya rəhbərliyinə təşəkkürümü bildirirəm və sizə təşəkkürümü bildirirəm ki, mənə dəvət etmişsiniz. Sən mənə caz üslubunda oxuyursan, yoxsa ki... Caz, blues, estrada. Hər zaman budur. Aha, yəni başqa bir şey gözləyirdim. Vay, maşallah. Görürsün, nə qədər istedatlı bu gənclər sizə təqdim. Ramal artıq oturub yerini orada rahatlayıb. Görək, canlı da bir şey paylaşırsan da bizə. Yaxşı.
Fuita. Ay güzel. Ama neyin sizi galiba olandan sonra ne işlemiş olsunuz? Üzerimde işleyirəm. Bülbül adına ixtisas musiqi məktəbində oxuyuram. İxtisasım fleytada. Əlavə fortepiano, caz vokal, bluzla məşğulam. Çok güzel. Turalı ile veriş başlayanda biz sizinle danışdıq qeyri-adi tərzdə. Tabii ki bu tərzdə auditoriyası çok geniş olmasa da, ama xüsusiz insanlar... Aslında Ayla Hanım'ı biz çoktan tanışıq. Yani Şarkı Qılcında bir de qonaq olmuşduq o verilişdə. Onda da mən fərqinə varmışdım ki, Ayla Hanım'ın səs diapazonu maşallah zəngindir. Və mahnı, oxuduğu mahnının obrazını, bu çok vacibdir yeri gəlmişkən, oxuduğu mahnının obrazını verə bilir. Və ümumiyyətlə caz, blues bunlar çok unikal tərzlərdir. Məsələn, belki de çok insan bilir, ama blues quldarlıq zamanında Amerika'da pambıq yığan qadınların naləsi, onların işkəncələrinin naləsi formalaşıb zaman keçdi blues. Yani bu, məsəl ki, Metallica, İngiltere'de metal, qara metallurgiya zavodunda fəhlələrin bir növ protest kimi ortaya çıxartdıqları janrıydı. Yani bu janrlarda hər insanın yani bacanmadığı bir şeylerdir. Ama siz de anlayın, sizə böyük uğurlar arzulayıram. Çok sağ olun. Diapazonu da xüsusilə yani, maraqlıdır. Çok sağ olun. Verin. Turalın o kadar güzel bir ruhu var. İnşallah Turalın bir geçen sürprizimiz var size yakınlarda. Allah koysun. Demeyek. Yok, demeyek. Ben de öyle düşünürüm. Bu kadar. Esna maşaçlarımız bir sağlaşır. Vaktimiz hiç kalmadı. Tural Bakuvi'ye teşekkürler. Ben teşekkür ederim davet ettiğiniz için. Çok sağ olun. Ekskluziv bir mahnı da olsa en azından təqdim eləyə bildiğim düşünürüm. Taksi ekskluziv edir. Biz de davet edicek. Tanış olduk bugün. Yani bir daha gelişir. Danışacağız bu akşam. İnşallah. Size verilişimizde.